Bugünkü mövzumuz kişi sonsuzluğu haqqındadır. Kişi sonsuzluğu dedikdə biz ilk növbədə sonsuzluq nədir? Sonsuzluq hansı hallarda biz bu ifadəni işlədə bilərik? O haqda qısa bir informasiya verək. Sonsuzluq dedikdə ailə cütlüyünün bir il dönəmində evlatlarının olmaması sonsuzluq olaraq başa düşülür. Əgər bir il dövründə uşaq olmursa bu cütlükdən, deməli artıq bunlarda sonsuzluq problemi var. Amma gəlin görə indi hansındadır bu sonsuzluq? Ümumi götürülür ki, deməli, hər bir evlənən ümumi cütlükdə, yəni təxminən 15%-də sonsuzluq problemi ola bilər insanların cütlüyündə və bunların 1/3-ündə qadın tərəfindən problemdən ortaya çıxa bilər, 1/3-ündə kişi tərəfindən olan problemlərdən qaynaqlanır və yerdə qalan 1/3-ə nisbətində isə hər iki cinsdən olan cür insanlarda qaynaqlanan səbəblərdən bu problem ortaya çıxa bilər. Ümumiyyətlə, belə bir statistik göstərici var ki, əgər bir evlilik baş tutdursa və bu evlilikdən təxminən ilk birinci ayında 20-25% hallarda evladın olması mümkündür. Növbəti təxminən evliliyin 6-cı ayında isə artıq 75%-ə qədər bu nisbə faiz yüksəlir və evliliyin 1 ilinə qədər isə artıq bu 90%-ə qədər ehtimalla evladın olması mümkündür. Yəni, bu mümkün olan bir faiz göstəricisidir. Əgər bir ili keçirsə artıq, bayaq dediyimiz kimi artıq biz bunda sonsuzluq kimi dəyərləndirə bilərik. Ancaq belə bir kənara çıxma halı var ki, təxminən 2 ili keçmiş cütlü evladı olmayan və 2 il müddətini keçmiş bu hadisədə cütlüklərin təxminən 20-35% hallarında heç bir dərman müalicəsi olmadan, heç bir müalicə aparılmadan onlarda 2 ildən sonra da evladın olması mümkündür. Ümumiyyətlə, tibbdə bu sahədə çox qaranlıq məqamlar var. Belə ki, əgər əvvəllər təxminən 20-45% hallarda sonsuzluğu törədə bilən səbəblərin, xüsusilə kişi sonsuzluğunu törədən səbəblərin 20-45%-i də səbəb bilinmirdi. Yerdə qalan hallarda səbəblər məlum idi. Ancaq artıq 2009-cu ildə Avropa Urologlar Assosiasiyasının verdiyi məlumata görə təxminən 75% hallarda kişi sonsuzluğu olan halların 75%-ində dəqiq səbəbin aşkarlamaq mümkün olmur. Yəni, təbii ki, bu tendensiyanın artmasında bir sıra faktorların böyük rolu olmuşdur və buradan da gələrək biz sonsuzluğu törədə bilən kişilərdə olan sonsuzluğun yaranma səbəbləri haqqında qısa informasiya versək daha yaxşı olardı. Belə ki, genetik faktorun olması, xəstələrdə varikosel, yəni xaya venalarının genişlənməsi deyə bir patologiyanın olması, onlarda siqaret çəkmək, xüsusilə bunu qeyd eləməliyəm, tibbi maarifləndirmə baxımından siqaret çəkmənin onlarda kişi tərəfindən sonsuzluğun yaranmasına böyük zəmin yarada bilər. Endokrin pozuntular, immunoloji pozuntular və s. bütün bunlar yəni kişilərdə sonsuzluğun yaranmasına gətirib çıxarda bilər. Bu mənada əgər bizim biz androloqlara sonsuzluqla xəstə müraciət edirsə, birinci növbədə biz anamnestik olaraq onlardan düzgün həyat anamnezi toplamalıyıq ki, və biz artıq həkim olaraq bizdə informasiya formalaşmalıdır ki, bu xəstədə hansı səbəbdən sonsuzluq ola bilər. Təbii ki, ilkin müayinəmiz, əgər kişi sonsuzluqla bizə müraciət edirsə, spermogrammanın müayinəsi ilə başlamalıyıq və spermogramma müayinəsi bir şey qeyd edeyim ki, bizə sadəcə olaraq nəticəni verir. Yəni, səbəblərin, real səbəbləri ortaya çıxarda bilmir. Sadəcə olaraq bizə hansı səbəblər ola bilər deyə bu xəstəliyi törədə biləcək, hansı etioloji faktorlar ola bilər deyə bizə müəyyən istiqamətlər verir. Bu mənada ilkin olaraq spermogramma müayinəsindən sonra biz xəstələrimizi uyğun olaraq, alqoritma uyğun olaraq, Avropa Urologlar Assosiasiyasının protokoluna uyğun olaraq biz müayinə sxemindən müayinələrə yönləndirməliyik və xüsusilə kişilərdə daha çox kişi sonsuzluğunu törədə bilən səbəbin varikosel xəstəliyi olduğunu nəzərə alsaq, ilkin olaraq androloji Doppler müayinəsindən keçirməliyik. Və yekunda əgər biz xəstədə kişi sonsuzluğunun hər hansı bir səbəbdən, yəni cərrahi müdaxilə tələb olunmayan, yalnızca dərman müalicəsi tələb olunan bir formasını müəyyən etsək, o halda biz təbii ki, artıq burada da müəyyən bir seçicilik etməliyik. Belə ki, spermogramma müayinəsində
biz baxdıqda spermoqramma müayinəsində orada hansısa bir iltihabı proses səbəbindən bu patologiyanın ortaya çıxmasını biz düşünə bilərik, endokrin səbəblərdən və yaxud ümumi immunoloji biostimulyasiyacı hansısa bir faktorun çatışmazlığından kişi tərəfindən sonsuzluğun ortaya çıxması, spermoqrammada istər aktivlik göstəricisinin aşağı düşməsi, istər canlılığın aşağı düşməsi, istər spermoqrammada 1 mililitrdə olan spermaların sayının azalması və s. təsir edən faktorları korreksiya etmək məqsədindən qəbul olunmuş sxemlərə uyğun olaraq xəstələri müalicə etmək zəruratı ortaya çıxır. Bu mənada təbii ki, dünyada bir sıra müalicə sxemləri var bu istiqamətdə, uğurlu nəticələr əldə olunur və bizim də öz praktikamızda uzun illərin təcrübəsinə əsaslanaraq, yəni bizdə artıq müəyyən bir öz xəstə kontingentimizdə müəyyən bir artıq faizlərimiz, nəticələrimizi əldə eləmişik. Bu mənada bizim də özümüzə məxsus və təbii ki, Avropa Urologlar Assosiasiyasının protokolundan kənara çıxmayaraq müəyyən bir uyğun bir sxemlər vardı ki, tətbiq olundu. Təbii ki, burada yəni çox fəxrlə, ürəklə, ürək açıqlığından deyə bilərəm ki, bizim müalicə sxemimizdə bizim bu sonsuzluqla bağlı uğurlu nəticələrin əldə əldə etməyimizdə bu gün üçün Azərbaycan tibbində çox uğurlu nailiyyətlər əldə etməyimizə səbəb olan dərmanlar, preparatlarından birinin xüsusi adını qeyd etmək istərdim. Gammafertil adında bir dərman preparatı var ki, gammafertil adında dərman preparatı yəni biz androloqların işimizi daha da artıq asanlaşdırıb və həqiqətən realda uğurlu nəticələrin əldə olmağımıza bizə çox dəstək olur. Yəni bizim şəxsən mənim praktikamda artıq saysız deyərdim ki, yəni onlarla, yüzlərlə evladı olan insanlarda mən şəxsən gammafertil preparatını çox uğurla tətbiq etmişəm və mənim həkimlik praktikamda istər xəstələrin bizə inamında, istər yaxşı bir nəticə almağımızda gammafertil dərmanının çox böyük rolu olmuşdur. Və gammafertil dərmanın preparatının tərkibinə əgər diqqət yetirsək və bu spermatogenezi yaranmasında spermada olan dəyişikliklərin, patoloji dəyişikliklərin aradan qalxmasına zəmin yaradan, onlara dəstək verən xüsusi elementlər, xüsusi mikroelementlərin, preparatlar, faktorlar olduğunu diqqət önündə çəkmək istəyirəm. Xüsusilə selendi, E vitaminidir, fol turşusudur, sinkdir. Yəni bu cürə aktiv və bu cürə bugün dünyanın qəbul etdiyi sonsuzluqla bağlı dünyanın qəbul etdiyi molekulaların həmin gammafertil preparatında birlikdə olması biz androloqların işini bir qədər də asanlaşdırır. Bu mənada məsləhət görərdim ki, yəni bu cür dərman preparatlarından digər androloqların istifadə etməsini bir tövsiyə olaraq, məsləhət olaraq bildirərdim. Diqqətinizə görə minnətdaram, çox sağ olun.